Təhlükəsizliyiniz üçün Fövqəladə Hallar Nazirliyi bir daha xatırladır. Dəm qazı ölüm təhlükəsi yaradır. Bu təhlükədən qorunmaq üçün qaz cihazı saz və standartlara uyğun olmalı, cihaz olan məkanın hündürlüyü 2 m 20 cm-dən az olmamalı, hava çəkən sistem işləməli, nəfəsliyi açıq olmalı, hamam otağında ventilasiya borusu, qapının aşağısında dəliklər olmalı, tüstü bacaları ildə 2 dəfə təmizlənməlidir. Yadda saxlayın, dəm qazı işsizdir, hiss edilmir. Ondan zəhərlənmənin əlamətləri: baş ağrısı, baş gicəllənməsi, ürək bulanması, halsızlıq. Dəm qazından zəhərlənmiş insanı təmiz havaya çıxarıb, nəfəs almasını çətinləşdirən geyimlərdən azad etmək, təcili tibbi yardım çağırmaq lazımdır. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng edin.